Belçika rəhbərliyi Çex Respublikasının paytaxtı Praqa şəhərini epidemioloji baxımından təhlükəli bölgələrin qırmızı qrupuna daxil edib. Mövcud vəziyyət onu göstərir ki, Praqadan qayıtdıqdan sonra vətəndaşlar 2 həftəlik ev şəraitində karantində qalmalı olacaqlar. Onlar yalnız COVID-19 üçün mənfi test nəticəsi təqdim etdikdən sonra bundan azad olacaqlar. Eyni qaydalar Belçikaya getməyə qərar verən Çex Respublikasının vətəndaşları üçün də tətbiq olunur. Bundan əlavə, Belçika səlahiyyətləri vətəndaşlarını qırmızı qrup bölgələrinə səyahət etməkdən çəkindirirlər. Qeyd edək ki, Almaniyada 10 sentyabrdan etibarən Praqanı epidemioloji baxımdan təhlükəli bölgə olaraq qəbul etməyə başlayıb. Ancaq bu ölkədə ev şəraitində karantin tətbiq olunmayacaq. Koronavirusla bağlı mənfi test sertifikatı təqdim etmək kifayət edəcək. Üstəlik, bu tədbir Çex Respublikasının digər bölgələri və Almaniyada işləyən Praqa sakinlərinə şamil olunmayacaq. Nərmin Aydınqızı, Baku TV.